Salam, hər vaxtınız xeyir, xoş gördük hər birinizi. Bugün biz növbəti səhvdən satışda düzgün planlamanın olmamasından danışacağıq. Proses olaraq sahibkarlıqda ən böyük problemlərdən biri düzgün planlamanın olmamasıdır. Bu, ümumi planlamaya da daxildir və eyni zamanda şirkətin 90%-ni formalaşdıran satış planlamasına da aid edilə bilər. Misal olaraq, illik hədəf qoyduqda sahibkar 1 milyon manat satış dövriyyəsi qoyur, amma ölçə bilmir ki, mən bunu sata biləcək potensialda satış menecerim var mı? Bunu həyata keçirdə biləcək istehsalatım varmı? Düzgün istehsalat varsa, bu istehsalın daşıma xidmətlərinə ehtiyacı varmı? Varsa, bu logistikanı nəzərə almırlar və bu və digər səbəblərdən düzgün planlama getmir. İngilis atalar sözünə görə ən pis plan plansızlıqdan yaxşıdır. Bu həqiqətən də belədir. Siz ən bərbad planı belə qursaz, onu həyata keçirməsi üçün hərəkətə keçdiyiniz anda o plan düzəlməyə başlayır. Eyni zamanda Azərbaycanda da kifayət qədər yayğın olan atalar sözü karvan yolda düzələr. Burada artıq öz davamını tutur və siz planı düzgün qurmasaz belə, plan getdikcə özü düzəlməyə başlayır. Bu planlamanı necə edə bilərik? İndi isə gəlin ondan danışaq. Birbaşa olaraq illik hədəf qoyulduqda mən rəqəmləri fix olaraq rahat bölünə bilsin deyə ortalama götürəcəm, amma bunu öz satış dövriyyənizə uyğun planlaya bilərsiniz. Belə ki, misal olaraq illik satış hədəfinizi qoyursunuz ki, bu 120 min manat olacaq. Bu o deməkdir ki, sizin aylıq satış hədəfiniz 10 min manat olmalıdır. Əgər ayda, aydın məsələdir ki, 4 həftə var və sizin hər həftəlik satış planlamamız 2500 manat kimi formalaşmalıdır. Həftənin 5 günü işləyirsinizsə, bu 5 gün ərzində günlük olaraq 500 manat dövriyyə etməyiniz lazımdır. Okey, siz deyə bilərsiniz ki, bu qədər asandır mı? Əlbəttə bugün bu qədər asan olmayacaq. Siz bundan öncəki illərin datalarına əsaslanıb planlama qurmalısınız və yaxud da əlinizdə data yoxdursa, bazar araşdırması edərək ölkəmizdə və ya dünyada olan rəqiblərinizin datalarına əsasən bunu formalaşdıra bilərsiniz. Bu illik, aylıq, həftəlik və günlük planlamaydı bizim danışdığımız hissə. Bir də satış öncəsi planlamada mütləq şəkildə olmalıdır. Siz görüşə getdikdə kiminlə görüşəcəksiniz? Görüşəcəyiniz adam qarşıt şirkətin hansı pozisiyasındadır? Onun hansı maraqları var? Bu maraqlara görə siz nələr təklif edərsiniz? Bu və digər şəkildə ona bəzi təkliflərlə getməlisiniz və buna hazırlaşmalısınız. Siz deyə bilərsiniz ki, o adamın maraqları şirkət maraqlarından nəyə görə üst-üstə düşmür? Bu aydın məsələdir, biz insanıq. O şirkətdə, misal üçün, siz satın alma mütəxəssisinlə görüşə getmişsinizsə, satın alma mütəxəssisinin şirkətlə maraqları üst-üstə düşməyə bilər. Bu çox normaldır və başa düşüləndir. Çünki o əməkdaşdır və orada bir neçə 100 və ya bir neçə 1000 manata çalışır. Onun başqa maraqları var. Siz onun maraqlarını araşdırmalısınız. Çünki o şirkətdə əsas adamdır. Yəni sizin təklifi şirkətə daşıyacaq adamdır. Onu siz maraqlandırmasaz, o da gedib sahibkara, təsisçiyə və yaxud da direktora sizin mesajınızı çatdırmayacaq. Mütləq şəkildə onun maraqlarını göz önünə gətirməlisiniz və ona elə təkliflər etməlisiniz. Yoldaşlar, bu seriyanın da burada sonuna gəlirik. Növbəti seriya olar mı, olmaz mı və yaxud da nədən bəhs eləyər? Bunu növbəti videoda öyrənə biləcəksiniz. Hər həftə yeni video əlavə etmək üçün çalışacağıq. Sağ olun, sağlıqla qalın.